Sahil Əliyevə məxsus sürücülük vəsiqəsi və avtomobilin texniki pasportu itib. Mirdamət Miriyevə məxsus hərbi bilet, şəxsiyyət vəsiqəsi və müxtəlif bankartları itib. Nadir Məmmədova məxsus şəxsiyyət vəsiqəsi tapılıb. Çingiz Məmmədov və Zəminə Məmmədovaya məxsus şəxsiyyət vəsiqəsi tapılıb. Elman Məmmədova məxsus texniki pasport tapılıb. Agil Əlifova məxsus hərbi bilet tapılıb. Ehtiram İsayevə məxsus texniki pasport tapılıb. İsmail Rzayevə məxsus şəxsiyyət vəsiqəsi, sürücülük vəsiqəsi və bankartları itib. Kənan Nazarova məxsus sürücülük vəsiqəsi, etibarnamə və texniki pasport itib. Qalib Quliyevə məxsus şəxsiyyət vəsiqəsi və hərbi bilet itib. Fərid Piriyevə məxsus tələbə bileti tapılıb. Naməlum şəxsə məxsus qara rəngli pul kisəsi tapılıb. Bu kisəsin içərisində müəyyən miqdarda nəqd pul var.